2001-ci il oktyabrın 6-sında işıq üzü görən Xural qəzeti milyonlarla insana azadlığın, müstəqil mətbuatın nəfəsini qaytardı. Qəzetin təsisçisi və baş redaktoru Əvəz Zeynallı Xuralı təsis etməmişdən əvvəlki illərdə Türkiyədə Ankara Dövlət Universitetinin hüquq fakültəsində təhsil aldığı illərdə Azərbaycanı mətbu blokadadan çıxarmaq məqsədi ilə Böyük Gələcək dərgisini nəşr etdirir. Dərgidə Türkiyənin o zamanki Cumhurbaşqanı Süleyman Dəmirəllə, Kiprin Prezidenti Rauf Denktaşla, Naxçıvanın Ali Məclisinin sədri Heydər Əliyevlə, o cümlədən 90-cı illərin siyasi liderləri ilə müsahibə və məqalələri yer alır. Onun şəxsi təşəbbüsü ilə Heydər Əliyevlə Türkiyənin Hilton Otelində baş tutan görüşü Türkiyə tələbələri arasında yadda qalan hadisəyə çevrilir. 2 saatlik söhbətdən sonra Heydər Əliyev Əvəz Zeynallıya "Sənin böyük gələcəyin var" deyir. Türkiyədən Azərbaycana böyük ümidlərlə qayıdan Əvəz Zeynallı dövlət ərkanında vətənə xidmət təşəbbüsü ilə çıxış edir və baş prokurorluq, həmçinin prezident aparatının ictimaiyyətlə əlaqələr üzrə şöbə müdürü Əli Həsənovla görüşür. Bu söhbətdən sonra Əli Həsənov şəxsi qələziyini ortaya qoyaraq Əvəz Zeynallıya bütün qapıları bağlayır. Bundan sonra o, ölkədə fəaliyyət göstərən Hürriyet, Günaydın, Millətin Səsi, PS kimi qəzetlərdə köşə yazarı olmaqla yanaşı Azərbaycanın siyasi mühitini təhlil etməyə çalışır. Açıq sözlülüyü, özünü haqq və ədalətin yanında görməsi jurnalist olaraq siyasi mühitdə ona çox da rəğbət qazandırmır. Ona rəğbət və məhəbbət qazandıran isə hər zaman arxasında hiss etdiyi xalqı olur. Çünki fəaliyyətdə olduğu hər bir gün Əvəz Zeynalının Xuralı yalnız və yalnız Azərbaycan xalqına xidmət edir. Onun müstəqil fəaliyyəti artıq ölkədə başlanmış muzlu mətbuat siyasətinin orqanına çevrilən mətbuatla müqayisədə sərt şəkildə nəzərə çarptığı üçün Əvəz Zeynalının hansısa yollarla susturulmasına qərar verilir. Prezident aparatının rəhbəri Ramiz Mehdiyev başda olmaqla 5-ci kolonun nümayəndələri, eləcə də mətbuat üzrə kurator Əli Həsənov Əvəz Zeynallının həbsi üçün əməliyyat hazırlayır. Ramiz Mehdiyev 10 min manatlıq iddia qarşılığında Əvəz Zeynallını məhkəməyə verir. Xural qəzetinin bütün əmlakı müsadirə olunur və 2011-ci il oktyabrın 29-unda deputat Gülər Əhmədovanın saxta və əsassız şikayəti ilə həbs olunur. Korrupsiya və rüşvətxorluğa qarşı hər zaman mübarizə aparan Əvəz Zeynallı Cinayət Məcəlləsinin məhz bu maddələri ilə cinayət məsuliyyətinə cəlb olunur. İstər istintaq, istərsə də məhkəmə prosesi dönəmində onun heç bir cinayəti olmadığı ortaya çıxsa da 5-ci kolonun səyi ilə 9 il azadlıqdan məhrum edilir. Prezident İlham Əliyev sərəncamı ilə 3 il 2 aydan sonra azadlığa buraxılan Əvəz Zeynallı Xuralın dağıntıları içindən Qaynar Qazan layihəsi ilə gündəmə gəlir. Bir müddət sonra siyasət meydanı verilişini canlı yayınlamağa nail olur. Məmur özbaşınalığına, 5-ci kolonun Azərbaycanda törətdiyi tərtər işi kimi cinayətlərə göz yuma bilməyən Əvəz Zeynallı dəfələrlə müəllif verilişlərində tənqidi fikirlərini söyləyir. Müstəqil fəaliyyətindən idarə oluna bilməyəcəyini görən 5-ci kolon onun yenidən 11 il əvvəlki saxta maddələrlə həbsinə qərar verir və 2022-ci il sentyabrın 10-unda Binəqədi Məhkəməsinin qərarı ilə 4 aylıq istintaq müddətində azadlıqdan məhrum edilir. Proses zamanı vəkillərin ev dustaqlığı ilə bağlı vəsatətləri də hakimlər Fərid Əmrəliyev, Həsən Əhmədov tərəfindən təmin edilmir. Bu dəfə də müvəqqəti olsa da Əvəz Zeynallını susturmaq planı işə düşür. Əvəz Zeynallı Xural TV-nin efirindən siyasət meydanı verilişinin müəllifliyini edən zamanda həbsxana gündəlikləri olan 38 cildlik Selcanın Məmləkəti kitabının nəşrini həyata keçirir. Bu kitab təkcə Əvəz Zeynallının yaşadığı həyatı deyil, həm də Azərbaycanın siyasi sistemində yaşanan hadisələrin reallığını tərənnüm etdirir. Oktyabrın 6-sında Xuralın, Əvəz Zeynallının və Azərbaycan xalqının Xuralının 20 yaşı tamam olur. Bu əlamətdar günü Əvəz Zeynallı çox təəssüf ki, saxlanıldığı Dövlət Təhlükəsizlik Xidmətinin təcridxanasında qeyd edir. Zəif gün işığının bacadan düşdüyü kiçik, dar otaqda sevdiklərindən və xalqından uzaqda qeyd edir.
Ancaq bir əminlik var, tarix onu yaşadanları unutmur.